Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnət. Aparıcı İlgiz Əkbər ad gününü İlgizlə izlə proqramında qeyd edib. Axşamaz xəbər verir ki, veriliş zamanı müzakirələrə səbəb olan hadisə yaşanıb. Proqrama gələn əməkdar artist Rəhman Rəhmanov İlgizə hədiyə ala bilmədiyini deyib. İlgiz isə ona sənin adətindir, nə vaxt əli dolu gəlmisən, ürəyə açıq insandır cavabını verib. Aktyor isə amma cibi dolu gəlmişəm deyib və pul çıxararaq İlgizin cibinə qoyub. Həmin görüntülər sosial şəbəkədə paylaşılaraq tənqid edilib.